Herkese salam əziz izləyicilər, YouTube kanalıma və videoma xoş gəlmisiniz. Bugün tamamilə fərqli bir video ilə qarşınızdayım. Muz belə mənim nə vecimə? Çünki ilk dəfədir belə bir video çəkirəm. Bildiyiniz üzrə bu video elə bir videodur ki, çünki baxıram çox trenddədir və çox populyardır. Ona görə bugünkü videomuzda TikTok videolarına reaksiya verəcəyik. Ona görə çox vaxt itirmədən keçək TikToka. Başımızın bəlası olan TikToka. Bəli, keçirik TikTok videolarımıza baxmağa. Gördüyünüz kimi kamera da özü axı. Amma zarafatsız qəşəngdir kamera. Birinci videomuz görək nədir? Bu arada deyim, elə bir ki TikTokda keşfet videolar filan, yəni nə qabağıma onları çalışacağam ki, öz reaksiyalarımı yəni bildirim. Görək deyir, qabağımıza ilk video nə çıxır? Aha, bench press. Görək. O, elədi bir dənə. Al, zorlama deyil. Oyda. Allah qaqaşım sənə baş getdi. Bля. Ay yazıq, nəyəm valla. Hatta görürsən 2-3 dənə eləmişsən. 2-3 dənə eləmişsən, bir diyanlarına da, o birilərinə nə girsən. Hələ o biri arvad da yazıq neyniyə bilər ki, da onluq bir şey yoxdur ki burada. Aha, deyir keçək indi o biri videoya. Nağar Allah stolu müəllimin başına atır. Ay o qırağa atdı, Allah haqqı dedim indi stolu müəllimin başına atacaq. O bir dənə video var idi, bilmirəm xatırlayırsınız yoxsa yox, bilmirəm Azərbaycanda məktəbdə olmuşdu, yoxsa xaricdə. Çoxlu uşağın başına dəftər, kitab filan atırlar, axırda bir dənə partanı göndərirlər. Yadım o düşdü. Keçək o biri videoya. Aha, eşşək. Bunu deyəsən görmüşdüm. Oyda yazıq. Ala nə şirin də, amma eşşək şirin də, eşşəyin balası şirin olur. Nasıl da yıxılıb xoşbəxt oldu. Buna deyəsən baxmışdım ha. Köhnən teması da yəni. Aha, görək bu nədir? Ala speed deyə bu. Ayda yuxuda necə durur, bir də ona baxın. Yuxuda elə durur ki, elə bir ki nəyəm ala. Səhər tez ona məktəbə gedəndə biz nətər durmuruq. O valideynlər durğuzur, bala dur məktəbə, dur saat 7 işləyib. O risk o momentdir. Hələ duranda elə bir ki, hələ həyatı da sorğulayır, ona bax diqqətlə. Bir də baxaq. Ay belə mimikalar ləzzət eləyir. Nəysə, keçək indi o biri videolara. Evləndiniz? Yox, evlənmədik. Sadəcə danışdıq, görüşdük. Söhbət zat. Üstündən bir ay, 2 ay keçdi. Dillə hamilədir. Yəni söhbət ağır olubdu qardaş. Bu söhbət Bu söhbət çox ağır oldu. Ay, içəridəki camaat necə gülür? O studiya dəvət olanlar. Xoşqədər də sözünü deyir də. Yaxşı deyir, söhbət ağır olubdu. Niz? Baba. Evlənmədik. Sadəcə danışdıq, görüşdük. Söhbət zat. Üstündən bir ay, 2 ay keçdi. Dillə hamilədir. Yəni söhbət ağır olubdu qardaş. Bu söhbət deyil artıq. Qaqaşın bir dənə tipinə bax, heç bir reaksiya vermir, emosiya yəni sıfır da. Prosta durub, başını itirə-itirə danışır da. Keçək görək ikinci videoya. İkinci deyərkən bilmirəm nə sadəcə ya, amma deyir, bilmirəm necə onun. Asta yeridi. Aha. Çattı dedi yere. Lokman dedi hazırım. İndi gel canını alın. Al sən can, birincisi bu nə danışır? Bu deyəsən içkilidir, toyda zadda, onsuz da toya oxşuyur. Yəni ki nə danışdığını bilmir, görək axır nətər olur. Lokman oldu. Azrail Lokman'ı öldürdü. Ay yaz. Ürəyim ağır deyələ kişiyə. Nəysə, keçək o biri videoya. Efendim adınız nedir? Əmiş. Əliş kişi. Əmiş. Ala Əmiş adında ad var, Əmiş. Əmiş. Ha. Ala Zaurun reaksiyasına bax bir dənə, tipinə bax. Efendim adınız nedir? Əmiş. Əmiş. Əliş kişi. Yazğınımın adı nətər içərisində? Desinlər ki, oy. Əsgərdən qaçan. Əsgərdən kim qaçır? Aydın. Yaxşı olan əsgərdən qaçar. Olmuş əskəri. Xeyr. Yaxşı deyir olmamışam.
Ayda, hələ nə qədər söylüyor o düt. Sən Səni gətirəcəm, Rusiyada saxlayacam. Öyüm var, eşiyim var. Çok sağ ol. Yok yok hemen edeyim. Rusya'da zaten yaşım var. Efendim burada Ay, hər şey bir yana kişinin gözünə bax bir dənə pijdi bax belə marqatlayır ha gözü. Gözü ilə adamı yeri. benim var işim var. Yox, nədir? Hamıya yox deyirsən. Utanmırsan mən. Yaxşı deyil. El utanmırsan bə. Səni gətirəcəm, Cəsəddə nə üçün oturursan? Tərk et bədəni, tərk et cəsədi. What? Rahat bırak insanı, terk elə bədəni. Rahat bırak insanı, rahat Ama ben qorxdum özüm bir şey burada qorxdum bu nə deyil. Ben de oturmuşam kişi kimi videoda diqqətlə baxıb belə də oturmuşam. insanı. Necəsiz indi? Valla salamatçılıqdır. Özünüzə gəlin, əsmə var sizdə. Bir balaca özünüzə gəlin. Rahatsız bir balaca nisbətən. əvvəlkinə baxanda Kürəkli. Cəsəd. Nə bu valla? Valla deyir mən bu kişinin yerinə bir şey... Nəfəsim kəsildi ha, bu nə idi? Tamam. İnandım tamam. İndi isə keçək deyir yenə növbəti videoya. Bu Azərbaycan temaları bitmir də. Adınız nədir? Hardan gəlmişsiniz? Mən əmirəm. Nə emirsiniz müəllim? Sağ olasın. Mən şoförəm. Yük gətirmişəm Azərbaycan. Əmirəm nə demək? Əmirəm bilirsiniz Azərbaycan nə demək? Siz nə vaxtdan əmirsiniz müəllim? Mən İrandan gəlmişəm. Adım Əmirdir, Əmir. Hə, adınız Əmirdir. Mən ömrüm əvvəldə bax belə əmirsiniz. Ayda bu nə videoydu? Bu şeydir, qırmızı köynəkli qaqaş. Qırmızı nə? Qırmızı adamdı nədir? Bunun çox tema videolar var da. Yəni o deyil də. Özdə harda qoca adamlar var, gedir asob onlar seçir, onlara sual verir. Öz işini bilir. Alacaqcan, sönür. Salam aleykum. Salam aleykum, Allah sizi korusun. Alacaqcan deyil adam. Deyil o burada nə gəzir? Azərbaycan gözü yurmalı Nurlan Ali Quliyev. Azərbaycanın dana. Burası bu Ceksan sifətimində nətər gəzir? Adana'da yaşıyorum. Burası Adana güzeldir güzel. Geldin mi? Gelme istəyirəm. Prosto ki hara gəlim, necə gəlim bilmirəm. Gel, ben seni gezdireyim. Ürəyim güzel. Kebap, kebap yedireyim. Ben yaxşı olanam. Xeyirxah insanam, değerli olanam. Ben çok anlamıyorum. Var, ben burada Babamla tamam. yaşıyorum ben. Ailemle yaşıyorum. Ev yok, ben de ailemle yaşıyorum. Babamla birlikteyim. Gel kal babamla. Ya sen babamla kalacağım. Diyeceğim sen babamla kalacağım. Adana'da yaşıyorum. Aynen tema diye bu hikmet. Elə bir adam varmı ki, tanımasın Ruslanı, Zobik təxəllüsü ilə fırlanıbdı hər yanı, cinayət aləmində çox böyükdü aksanı, ölüm elə bir Aynen ləzzət elədiyi video konkret, həqiqətən super də ya əla. Salto vapşem də yəni. Çünki özümdə yeyə bilirəm deyə. Bir dənə də görə axırıcı bonus olaraq bir dənə də videoya baxaq deyir. Yəni ki bitirərik. Çünki adamı çox sarır TikTokda aşırı. Getdik. Şimdi çoxuna maraqlı gəlir ki, yaxşı deyib, sən harada qalırsan? Orada milyarderlər qalır, nə bilim, burada oliqarxlar qalır. Yəni sən harada qalırsan? Belə, yəni çıxmasın dostlar. Demək göstərdiyim yəni, burada mən qalıram. Ay ay ay. Yaxşı deyir. Ne kadar komik ya. Burada da ben qalıram. Neyse deyir. Opşum deyir TikTok'a keçirdik. Opşum telefonu da söndürdük. Kurban olduğum ne güzel gülüyorsun. Bəli əziz izləyicilər, gördüyünüz kimi bugünkü videomuzda TikTok videolarına reaksiya verdik. Mənə elə gəlir ki, video çox yəni qəşəng oldu, məncə tam yerində oldu. Ümid edirəm ki, siz də bizim bu videomuzu bəyənərsiniz. Çünki videolarımızda çox əziyyət çəkirik. Videolar düzəldəndə o qədər əziyyət çəkirik ki, yəni ümid edirəm ki, siz də dəstək olarsınız. Deyir, biz də bir Azərbaycanlı olaraq qabağa gedə bilərik. Hal-hazırda 1200 abunəyəm. Yəqin ki, yaxın bu 1 aylarda, 2 aylarda sizin sayənizdə 1500-2000 abunəyə gəlib çıxa bilərəm. Ona görə əgər videonu bəyəndinizsə, video xoşunuza gəldisə, like atmağı və kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın, gələn videoları da izləməyi unutmayın. Görüşənədək.